günlərim universitetin ilk günüdür. Dedim ki, video çəkim. Novruz bayramı nəhayət ki bitdi və artıq universitetlər açıldı. Mən həqiqətən universitet çox istəyirəm. Yəni bilmirəm, mən çox doğma gəlirəm mən universitetdə. Hə, bu günlərimdə gedəcəm bir dənə kargomu götürəcəm. Hələ götürə bilsəm. Hə, mən rayonda olanda kargo gəlmişdi. Mən zənglədim. Mən dedim ki, rayondayam, mən başda döyürəm. Onlar dedilər ki, biz göndərik şeyə. Adı nədir onun? Hə, dedilər ki, depoya göndərəcəyik. Mən də gələ onu depoya göndərəndə dərsən getməliyim bir də havalimanına. Uy, necə? Ay, yazıq. Yanlış oldum belə da. Hə, gedək indi. Gedək. Əylimi giyməmişim. İndi əylimi dəyişim, gedək sonra. Çantamı da yığacam. Tamamdır. Yine hazırlandım və növbə sıra keçir üzüklərə. Yeni üzüklər almışam. Teşekkürler. Gümüşlər. Dırnaqlarla təbii gümüşü gedər məncə. Çox qəşəngdir. Doray. Birinci bunu taxacam. Olacaq, hələ görək. Barmağım dana boyda deyə Allah haqqı. Belə. Məncə çox qəşəng oldu. Belə desək. Bu kadar. Hadi çıkalım. Bayaqdan çəkməyi unutmuşam. Hazırda Aydın üniversiteye gedirik. Ve bugün bu kızın ad gününü təbrik ediyorum ben. Bəli, üniversiteye gedirik. Felsefe dersimiz var. Bir de ki İngiliz dili var. Hə, Allah haqqı, elə ətim tökülür. Həyat acıdır, soğan acıdır, deməli soğan həyatdır. Burada harası qısqadır uşaqlar. Yani bir ders tutardı. Ben yedirəm bu kadar çünkü acından ölürəm. Aldım. İndi sizə Koreya pullarını göstərəcəm. Baxın. Mənim də adımı vururlar. Bilal müəllim sağ olsun gətirib sponsor. Gəlin müəllim, gəlin. Yox. Yox, gəlin görsənin. Sağ olun müəllim, necə olsun? Hənə. Yox. Koreya dili öğren. Hə, Koreya dili öyrən. İstəsəniz Bilal müəllimin yanına kursa da gedə bilərsiniz. Hətta sizə tələbə qazandırıram. Belə. Hamısının sonunda minlərlə olur, 50.000 won. Ən aşağı pulu, yəni manat olaraq 1000 wondur. Bizim bir manatımız kimi düşünə bilərsiniz da. Amma yəni miqdarı 1 manat 70 qəpikdir bizim qiymət. Bu 1000 won. Ondan sonra belə var. Ondan sonra gəlir 5000 won, sonra 10.000 won, sonra 50.000 won. Ən böyüyü 50.000 wondur eləmi? Belə. Dramaları zaten böyle bir kaspakat koyuyorlar ve attılar yıkama. Allah bizi onun için. Amin. Belə. Qorxdum mən. Neyse. Bəli, artıq evdəyəm. Getdim kargomu nəhayət ki götürdüm. Böyle oy açaq baxaq. Amma bazı gəldi gözlədiyimdən. Əslində elə çox şey dilim dolaşıyor. Ay Allah. Əslində elə çox şey sifariş eləməmişəm. Amma yenə də balaca gəldi. Nə açım mən? Əlimlə. Hə. Açıyoruz. Oyda! Sonunda bu mənzərə ilə qarşılaşmaq nə demək? Bəli, indi açaq baxaq. Belə bir dənə gonginori var. Bu mənim deyil, tanış üçün sifariş eləmişdim. Ondan sonra ayol, ən çox bu pomadalar gözləyirdim. Çox belə cute görsənli, indi açıb baxarıq sizlər. Onun dudamda bütün rəngi gedib də vurdum səhər pomadamın. Belə bir şey. Ay, o da çox gözəldir. Yanardım. Ay. Bunu bilirsiniz niyədir? Yanın, belə. Bu orta hissə var, əsasın bu orta hissəsini belə götürürsünüz. Ondan sonra deyəsən beğenirsiniz. Sonra belə. Baxmayın. Beğenirsiniz, axı o hissə sırf şiş durur da, yəni. Bəlkə mən biraz çox götürdüm, dəliyə oxşayıram. Amma belə olmur da, normalda yəni, tamam. Yəni o hissə, oy. O hissə şiş dursun deyədir, yaxşı. Amma qəşəng bir şeydir. Doray. Başqa bir evrəndə. Nəsə. Ondan sonra bu nədir? Belə bir şey var. Bu tripod olmalıydı. Mən bu birisi tripodunun altı belə dümürlənənlərdəndir. Amma mən istəyirəm ki, tripodun biraz uzansın da, uzaqdan çəkəndə və yaxud da yerdən qoyanda belə düzdürə bilsəm də bu
indiki tripodumu sadəcə əyri istifadə etmək olur. Mən istəyirəm ki, düz də istifadə edə bilim. Sizi biraz arkaya alayım arkadaşlar. Belə daha yaxşı məncə. Evet, atıram. Böyle bir şey. Atıram belə. Ay sən əlimdə qırlar yeyir. Hə, bu nətər edirlər? Boy. Hə, yox. Hə, belə. Hə, çatdı. Və bu ağzını nətər içər? Hə, verirsən, telefonu qoyursan. Oy, deməli, istədiyim şey uzanıyor. Kençanımdır. Yaxşıdır belə. Belə uzaqdan cüt çəkməyə. Belə. Bu nədir? Sən nəsən? Bu da belə şəkil çəkməyə eləməyə zədə deyəsən, buludusdan nəsə şey eləməyə. Pultu da var bunun üstündən belə çıxdı. Basılı saxlayırsınız. Ondan sonra buludursuz, açırsınız telefonunuzdan. Selfie gəlir adı. Ondan sonra belə bastım, tıqırınq başlayır, videoda başlayır. Belə uzaqdan turam, basıram, belə şəkildə çəkir. Yəni çox qəşəngdir, həqiqətən düşünmürdüm, elə bildim işləməz də bu. Amma işləyirmiş. Helal. 6 manata dəyir həqiqətən. Məndə çox yaxşıdır. Xarıq bundan. Amma qəşəng deyəm, elə uzaqdan tutub çəkmək falan çox yaxşıdır. Düz eləsək də ki, belənçinə. Ayaqları görə nətər açılır. Böyle. Dururmu? Sağlamsan mı qardaş? Çox qəşəngdir. Bəyəndim. Halal deyəndə bu qiymətə yaxşıdır. 5-6 manat olmalıydı bu Temuda. Əla. Tripod axtarışındasınızsa Temudan bunu mütləq vurun. Çox yaxşıdır. Evet. İndi bu nətər qatdalayırım, yadımdan çıxdı. Oldu mamanın balası. Çox yığcam. Allah haqqı çox qəşəng. Tam çantaya belə atıb aparmağa. Qəşəng deyəsə bu. Nədir şu? Tripod. Və nəhayət artıq mənim də bir işığım olur. Bu evin işığı sarıdır. Belə çəkəndə biraz kalite düşür da. Və yaxud da belə. Nasıl bu he? Mən oradan ketçisən. Bu ketçi olsam nə olar? Başına eğmedik tut. Bu bir rüyaydı farz et. Hadi yüreğime gayret. Beni sıkı dur, eli sabret. Açırıq. Ay görəsən nətər olacaq bu işıq? Çoxsu amma tərifləyir də bu işığı. Belə. Dır. Bu nəyə görə? Yəqin zarika falan yığmalıdır. Açıyorum belə açır. Daş lazımdır demə, özümü kəsərəm. Yandırırıq buradan. Yoxsa po ver. Oy. Sən buna bax. Qəşəng oldu, hə? Yəni bunu deyəsən gücünü artırmaq da olur. Uyda. Çox qəşəngdir. Buna baxın. Əla. Həqqi. Mən inanmırdım bu qədər işıq verə. Wow. Çox qəşəngdir. Bunu təsəvvür edirəm. Telefon bir arasına vururum. Hər gün belə bir video çəkib, belə daha ağ görsənirəm. Çox qəşəngdir. Bu nədir mod? Bu da sarı işıqdır belə. Bu daha təbiidir. Eləmi günəş işığı kimi. Çox bəyəndim. Ay da ruhu oxşayırım orada. Bu nədir? Başqa nə modu var? Belə də var. Bu daha qəşəngdir məncə. Hə? Bu. Mənim favorim bu. Kəsinliklə bu. Çox qəşəngdir. Başqa nə modum var? Məncə 3 dənə mod olmalıdır. Hə, 3 dənə mod. Bir bu işıq. Ondan sonra sarımtıl işıq. Ondan sonra da bu biraz göyümsü. Eləmi? Qəşəngdir eləmi? Çox qəşəng gücü də var. Kod vermə bu da eləmi? Uyda, çox qəşəngdir. Belə. Çox bəyəndim. Mən birinci səfərdə işim var. Sonra deyir ki, mən kətçi demə. Bu nədir? Həzərik qası. Belə olsan da pis sönür deyəcəm. Çox qəşəngdir. Yəni mükəmməldir. Çox qəşəngdir. Həqiqətən deyirəm. Almağa dəyər. Bəli. Pomadalar yoxlayaq, pomadalar. Deməli, biri budur, biri də budur. Açaq, hansımı açaq birinci. Açmalar bizimdən alıb seçin. Alfa deyir ki, bunu birinci aç. Bu çıxdı. Harasını açın. Ay, çox qəşəng oxşayır. Nətər açaq bunu? Dişinizlə. Sırıq. Uyda, çox qəşəngdir qabı. Hər uyda eləyəndə sən bu yaxdır ürəyim.
Ya uysal. Sen çok geçiydin. Nakı. Baba da. Atıram rengine bakaq, rengine bakaq. Tam mənim istədiyim rəng. Birinci əlimizdə yoxlayaq, sonra dodağımızda vurarıq. Wow, wow, wow. İrondakıyım. Ay da çox qəşəngdir. Çox qəşəngdir. O birisini də açaq. Sonra ikisini şey eləyəcəm. Bir yerdə istifadə eləyəcəm. Bu daha çox belə nude rəngdir. O dodağım normal hər tərəfinə vuracam. O birisi daha biraz belə cırtlaq pəmbə seçmişəm ki, orta hissəsinə vuram. Bu da belə gəlsən, elimi açaq. Miya. Güzgü deməkdəyiz. Bax, Çin dili öyrənirdim bilirəm. Bu şu demək, su demək idi. Yəqin su kimi görünür dodaqda, baxaq. Bu da belə. Bu ne rəngi bir amma daha pəmbə görsənirdi. Yəni sifariş edəndə. Bax. Təmbədir. Ay, rənglərə baxın. İndi bunu da vuracam, görün nə qəşəng olacaq. Mükəmməl. Çox qəşəngdir. Bunlara bax. İndi damı vuracam. Çox qəşəngdir. Arxa kameranı çəkim. Rəngləri belə görsənir. İndi vuracam. Birinci buna altdan vuraq. Yaxşı. Bu tam dodağım rənglidir. Nəsə ikimiz oldu bence. İyi, çox qəşəngdir. Ay, çox qəşəngdir axı. İndi o birisini içinə vururuq. Olacaq bombe. İndi nömrələrini zaten bilmirəm. Yəqin ki, videonu edəndə yazaram onun qırağından adını zaten. Amma çox nar çiçəyi rəngidir. Mən o qədər nar çiçəyi rəngi sevmirəm. Yəni çox belə qırmızımtıl kimi bir vibe var. Mən daha istəyirəm biraz soluk tonda olsun. Daha belə nə deyirlər ona? Grape olur, üzüm rəngi. O rəngləri daha çox sevirəm. Amma çox qəşəngdir. Yo, daha da tünd yaxşıdır. Belə qəşəngdir. Yəni çox tünd də yəni o deyil də. Bunun rəngini daha çox sevdim, çox sevdim. Bundakı yəni içdən belə şey eləmək falan qəşəng görsənir məncə. Amma qəşəng deyəndə bəyəndim. Belə, bu da belə. Amma bunu da çox bəyəndim. Sildim əlimlə möhkəm, izləri də belə qaldı. Bu da Gonginori. Mən də onu görə aça bilmərəm. Belə. Videom bu qədər idi. Ümid edirəm bəyəndiniz. Növbəti günlərdə görüşənədək. Sağ olun. Getdikcə rəngi çox belə cırtlaq qırmızıdan daha belə qəşəng tünd rəngə çevrilir. Xoşladım, xoşuma gəldi indi. Həm də üstündən o birisindən təzədən bir reis getdim. Biraz üstündən sildim. Daha təbii görünür məncə. Güzel.